Kanal 13-ün efrində yayımlanan müdafiə xətti verilişinin bu dəfəki qonaqları hazırda həbsdə olan İlkin Süleymanovun ailəsi və vəkillər olub. Onlar Süleymanovun haqsız yerə həbsdə olduğunu bildiriblər. Vəkil Zabil Qəhrəmanov qeyd edir ki, qətl hadisəsi düzgün araşdırılmayıb. Əsas qatil hələ də azadlıqdadır. O, əlavə edir ki, müstəntiq ilk başlarda İlkin Süleymanovu tutmaq istəmir. Daha sonra Zakir Qaralovun göstərişi ilə o həbs olunub deyə vəkil iddia edib. Ətraflı video sujeti izləyək. Amma bunlar elə fikirləşirlər ki, elə əməliyyatçı aparıb ki, məsələn, 2-3 dənə təpik vurub, haqla haq kimisə boynuna nəyisə qoyursa, bu əməliyyat məsələsi. Əməliyyat məsələsi deyil o. İlkin Süleymanov da o vəziyyətə salmışlar. Yəni, aparıb, belə götürək ki, 8-dən 9-una keçən gecə aparırlar. Hansı ki, İlkin Süleymanov ümumiyyətlə dindirə bilməzlər şahid qismində. Çünki 8-də onu şahid kimi dindirirlər. Onun paltarları götürdü və evinə də baxış keçirilir. Yəni, bilirsiniz ki, axtarışa məluz qalıbsa, artıq bu şey barəsində şübhələr var. Ona görə artıq o şübhəli şəxs statusundaydı. Amma 9-da ümumiyyətlə İlkin Süleymanovu niyə dindiriblər? Belə götürək ki, hansı səbəbə dindiriblər? İlkin Süleymanovun ərizəsi yox ki, mənə əlavə dindirin. Yeni bir əsas ortaya çıxmır. Əlavə şahid kimi dindirirlər və əlavə şahid kimi ifadəsində İlkin Süleymanov belə götürək ki, ona etiraf deməzdim, çünki etiraf digər faktlarla təsdiq olmalı. Belə götürək ki, bir hansı ki, cinayət işinin digər materialları ilə, digər sübutlarla təksib edilən bir ifadə verir. İfadə verir. Hansı ki, o ifadəni ala bilməzlər. Məsələn, İlkin Süleymanovun evinə baxış keçirir ayın 8-də. Protokol tərtib edildi ki, buradan heç nə aşkar olmadı. Onunda gəlirlər, girirlər, deyirlər, buradan qan aşkar olur. Mən başa düşünməm, əvvəl niyə aşkar olmamışdı? Belə şey olmaz axı. Mən bunu da götürüb və deyirlər ki, İlkin Süleymanov bu cinayəti törədi və biz cinayətin üstünü açdıq. O cinayətin üstünü əslində müstəntiq özü də bilirdi ki, aça bilməyik. Müstəntiqlə bizim fərdi söhbətlərimizdə bu məsələlər var idi ortada. Müstəntiq tutmurdu da onu həmən vaxt. Bunu bilmirlər. Götürdü, kim zəng elədi, müstəntiqə tutturdu, onu da bilirlər də kim tutturdu. Birinci şəxs götürüb birbaşa zəng eləmişdi Nadir Mirzəyevə. Ki tut onu, çünki Nadir Mirzəyev onu tutmurdu. Gələk hər şey obyektiv danışaq da. Burada yəni kimisə, hansı ki, əgər biz açıq bu cinayətin üstünü açılmalı istəyirəm. Çünki birinci şəxsən Zakir Qaralov götürüb zəng eləmişdi Nadir Mirzəyev, ki tut onu. Çünki Nadir Mirzəyev onu tutmaq istəmirdi. Məsələ var ya, bu ortada. Bunlar hamısı elə belə məsələlər deyil. Onu da tutdular. Güya ki, prezidentə də hansı ki, məruzə elədilər ki, biz cinayətin üstünü açmışıq. Amma onlar cinayətin üstünü aça bilməmişlər. Əslində cinayətin üstünü daha da bastırdılar. Və qatil də qaldı qıraldı. Və bu günlərdə belə götürək ki, baxırlar, gülürlər, deyirlər ki, mən tuta bilmədiniz də, sağ ol. Mən o qızı öldürdüm, özüm də ortalıqda gəzirdim. Belə bir şey olur.